Heydər Əli Fondunun vitse-prezidenti İDEA İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə həyata keçirilən Bizim Həyat layihəsi çərçivəsində növbəti abadlaşdırılmış həyət sakinlərin istifadəsinə verilib. Yenilənmiş həyət Suraxanı rayonu Yeni Günəşli qəsəbəsi 5-ci yaşayış sahəsində 2250 nəfər sakinin yaşadığı 20-28 saylı binaları əhatə edir. Sakinlərin istək və maraqları nəzərə alınaraq həyətdə yeni liftlər, işıqlandırma dirəkləri, təhlükəsizlik kameraları quraşdırılıb. Binaların fasadları, dam örtükləri və giriş hissələri tam təmir olunub. Həyətin ərazisindəki mövcud yaşıllıqların bərpası ilə yanaşı, əlavə olaraq xüsusi karantin rejiminin qaydalarına riayət edilməklə 50 ədəd ağac əkilib və 3500 kvadrat metr ərazidə yaşıllıq zulağı salınıb. Yenilənmiş həyətdə karantin dövrünün tələblərinə uyğun olaraq tibbi profilaktiki tədbirlər həyata keçirilib. Dezinfeksiya dispanserləri qoyulub, karantin rejimi qaydalarına riayət olunması ilə bağlı xəbərdarlıq edən maarifləndirici lövhələr quraşdırılıb. Sözü gedən layihənin Bakının bütün rayonlarında həyata keçirilməsi nəzərdə tutulur.